Röya oğluna bu xalq artistinin qızını almaq istədi. Sənətçi bildirib ki, oğlu Hüseyni 20 yaşında evləndirəcək. Düşünürəm ki, oğlum Hüseyni 20 yaşında evləndirəcəm. Onu dəbli, gözəl, yeyib içən, dilləri bilən qızla evləndirəcəm. Deyingən qız istəmirəm. Onların özlərinin işçiləri olacaq. Hüseyni xaricdə oxutmuşam. İstəyirəm ki, ona uyğun bir qızla onu evləndirim. Sakit qız istəmirəm. Hüseynin yaşı 30-u keçərsə, onu sakit qızla evləndirə bilərəm. Çünki onun başı artıq səs götürməyəcək. Yaşı keçəcək və heç kimlə yola getməyəcək. Amma cavan oğlanların həyat yoldaşları enerjili olmalıdır. İstəyirəm ki, Hüseyin 20 yaşında evlənsin və çoxlu nəvələrim olsun. O mənim tək uşağımdır. Mən öləndən sonra bəs bu qədər pul və sait kimə qalacaq? İstəyirəm ki, onlara qalsın. Röya vurğulayıb ki, övladı Azərbaycanlı ilə deyil, xarici qızla evlənmək istəyir. Oğlumun 15 yaşı var. 5 ildən sonra onunla evlənməsi haqda danışacağım. Deyirdim ki, əgər oğlum yaşca böyük olsaydı, Məyxanım Əyubovanın qızı nəzrin alardım. Çox gözəl qızdır. Bizim çox gözəl nəvələrimiz olardı. Anne, rejissor olsun, heç fərqi yoxdur. Onu elə xoşbəxt gəlin edərəm ki, o müğənniliyi atar. Düşünürəm ki, əgər oğlum müğənni ilə ailə qursa, o qara dəyərli qız olacaq. Çünki Hüseyin Azərbaycanlı ilə deyil, xarici qızla evlənmək istəyir. Onun sevdiyi xanımlar isə Braziliyalı və ya Ukraynalıdır. Bir ana kimi düşünürəm ki, övladı cavan vaxtda evləndirmək lazımdır. Çünki zaman keçdikcə onları evləndirmək olmur.